Mən tez-tez bu cür mesajlar və suallar gəlir ki, həqiqətən də onlayn işlərdən pul qazanmaq mümkündürmü, bunlar gerçəkdirmi və s. Və mən də bunların həqiqətən gerçək olduğunu sübut etmək üçün 2 ay əvvəl bir video seriyası hazırladım və bunu TikTok-da, Instagram-da paylaşdım ki, həmin seriya daxilində günbəgün hansı işdə nə qədər qazandığımı göstərirdim. Və artıq həmin bir aylıq seriya bitib və son qazancımız bu qədərdi. Elə isə qərara gəldim ki, burada gördüyüm işlər haqqında ətraflı bir video çəkim. Əvvəlcə onu deyim ki, seriya əslində 2 ay əvvəldən başlamışdıq. Mən düşünürdüm ki, hər gün bir video hazırlayıb paylaşmaq o qədər çətin olmaz. Amma əslində məsələ o qədər sadə deyil. Ona görə də bəzən olurdu ki, işlədiyim günləri videosunu çəkə bilmirdim, bəzən olurdu çəkirdim, editləyib paylaşa bilmirdim, bəzən olurdu heç ümumiyyətlə çəkə bilmirdim və yaxud işləyə bilmirdim, tamamilə istirahət edirdim. Bu kimi qarışıqlıqları və bu kimi vaxt itkiləri nəzərə alsaq, mənim toplamda işlədiyim müddət 40 gündür. Yəni bu məbləği bir ay yox, 40 gün ərzində qazanmışıq, ona görə də bunu əvəzinə deyim dedim. İndi isə gəlin baxaq görək mən bu 40 gün ərzində hansı iş modellərini yoxlamışam və hansından gəlir əldə etmişəm. Deməli ilk növbədə istəyirəm ki, bu seriya daxilində bütün iş modellərini yoxlayım. Məsələn, trading, affiliate marketing, SMMA, SMM, dropshipping, dropservicing və hamısını yoxlamaq istəyirdim. Amma sonra baxdım ki, dropshipping və başqa bir neçə iş modeli var ki, bunlar bizdən sərmayə tələb edir və sıfırdan başlayan biri üçün bu sərmayəni yatırmaq o qədər asan olmaya bilər. Ona görə də keçdim ancaq sərmayəsiz iş modellərindən işləməyə və bunları da çəkib video şəklində paylaşdım. Əgər istəsəniz, siz də Instagramdan ya da TikTokdan izləyərək həmin videoları görə bilərsiniz. İlk və mənə ən çox pul qazandıran iş modeli YouTube iş modeli idi. Yəni YouTube-u çox anlatmağa ehtiyac yoxdur əslində. Bir kanal açırsınız, həmin kanala videolar paylaşırsınız və artıq müəyyən bir kütləyə və kriteriyalara çatdıqdan sonra YouTube-dan pul qazanmanız mümkündür. Amma mənim o videolarda qazandıqlarım YouTube-da mənə gələn sponsorlu şəxslərin ödənişləri idi. Yəni tutaq ki, xaricdə bir sayt var ya da xaricdə bir platform var və onlar baxırlar ki, mənim kanalım bu tərzdə videolar paylaşırsa, deməli mənim izləyicilərim üçün bu platforma maraqlı ola bilər və mənə pul verib onun qarşılığında reklamla həmin platformanın videosunu çəkməyimi istəyirlər. Təbii ki, reklam videolarını da çəkəndə bütün bu platformaların həm yaxşı, həm də pis cəhətlərini qeyd etmişəm, çünki şəffaflıq cəhətdən bu çox önəmlidir. Deməli ən çox pulu bu YouTube sponsorluqlarından qazanmışdıq. Ona görə də öz şəxsi brendinizi yaratmaq üçün YouTube kanal açmaq ya da Instagram, TikTok başqa vasitələrdə özünüzü irəliyə çıxarmaq və insanların qabağına çıxmaq çox önəmlidir. Növbəti iş modeli SMM iş modeli idi. Burada nə edirdim? Hər hansı sosial mediadan, TikTokdan, Instagramdan, LinkedIn-dən, maillərdən və başqa hər yerdən önümə çıxan müştəriləri tapırdım, yəni biznesləri tapırdım. Daha sonra həmin bizneslərindən zənglə ya da maillə ya da mesajla əlaqəyə keçərək onlara bəzi xidmətlər təklif edirdim. Burada xidmət məsələsinə gələndə sizin gördüyünüz xidmətlər fərqli ola bilər. Mən SMM xidmətləri və digital marketing xidmətləri təqdim edirdim. Ona görə də mənim bildiyim bir sahə olduğuna görə bunu rahatlıqla edə bilirdim. Amma əgər sizin bildiyiniz başqa bir sahə varsa, məsələn grafik dizayn sahəsi varsa ya da video edit sahəsi varsa, başqa nə varsa ona uyğun biznesləri tapıb eyni şəkildə təkliflərinizi edə bilərsiniz. Bu iş modelinin ən üstün cəhətindən biri odur ki, tamamilə sərmayəsizdir. Heç bir sərmayə, təcrübə və başqa şey tələb eləmir və heç bir riski də yoxdur. Yəni itirəcəyiniz heç bir pul və bir şey yoxdur. Sadəcə vaxtınızı itirə bilərsiniz. O da ki, bunun qarşılığında çox şeylər qazanacağınızı, yəni çox şeylər öyrənəcəyinizi düşünürəm. Üçüncü iş modeli trading idi və bu 30 gün ərzində, daha doğrusu 40 gün ərzində demək olar ki, pul itirdiyim tək iş modeli buydu. Bunun səbəbi ondan ibarət ki, mən tradingə yeni başlamışam və yeni-yeni öyrənirəm. Bütün bu strategiyaları, bütün bu strukturları və işləri görmək təbii ki, müəyyən bir zaman alacaq. Ona görə də həmin şeyləri yoxladıqda, həmin strategiyaları yoxladıqda təbii ki, müəyyən qədər pul itirməliyəm. Üstəlik itirdiyim pulları, qazandığım pulları hamısını açıq şəkildə videolarda göstərdim ki, sonra heç bir problem çıxmasın. Son günlərə yaxın artıq davamlı qazanc əldə etməyə başlamışdım və videonu da burada bitirdiyimizə görə artıq növbəti dövrlərdə, yəni ilerləyən zamanda trading haqqında sırf tradingə aid olan mükəmməl bir video hazırlayacağam və orada hər şeyi detallıca izah edəcəm. Şəhərlərdə çox soruşduqlarına görə deyirəm, mən tradingi Azərbaycan Trading Akademiyadan öyrənmişəm və hələ də öyrənməyə davam edirəm. Əgər siz də trading haqqında məlumat almaq, tradingi öyrənmək və bu işi bir biznes kimi, bir iş kimi görmək istəyirsinizsə, Azərbaycan Trading Akademiyaya müraciət edə bilərsiniz. Açıqlamada və hal-hazırda ekranda da əlaqə məlumatlarını görə bilərsiniz. Bu 40 gün daxilində son olaraq bir iş modeli də var idi ki, bu da affiliate marketing idi. Affiliate marketing ilə sıfır sərmayə ilə pul qazanacağınız bir iş modelidir. Amma mən həmin çərçivə daxilində, yəni bu 40 gün daxilində ödənişi ala bilməmişdim. Çünki gec-gec paylaşımlar edirdim və gec paylaşımlar nəticəsində də sifarişlər çox gec olurdu və bunun nəticəsində də ödənişlər mənə gec gələcəkdi. Ona görə də istəmədim ki, videonu daha da uzadım, yəni bu aralığı, müddəti, günü daha da uzadım. Ona görə dedim ki, sadəcə bir açıqlama olaraq qeyd edeyim ki, affiliate marketing də yoxladım və həqiqətən də işə yaradı. Növbəti olaraq kənarda qalan və etmək istədiyim bir neçə iş modeli var idi. Bunlardan da biraz bəhs edeyim. Birincisi təbii ki, dropshippingdir, çünki onlayn ticarət deyəndə ağılda ilk gələn dropshipping olur, amma mən seriyaya başlayanda düşündüm ki,
Bu işi yerinə yetirmək üçün mənə azı 600-700 dollar pul lazım olacaq, yəni sərmayə lazım olacaq və bunu izləyən hər kəsin bu sərmayəni yatırmaq şansı yoxdur. Ona görə də elə videolar seçməyə çalışırdım ki, məni izləyən hər kəs həmin iş modellərini sıfırdan elə indicə başlayıb pulsuz şəkildə öyrənə bilsin. Əlbəttə olaraq drop servicing iş modeli də var idi. Bu əslində SMM iş modelinə çox yaxındır. Burada nə edirik? Yenə ətrafımızda şəhərimizdə, bizə yaxın olan ərazilərdə biznesləri tapırıq, həmin bizneslərin problemlərini tapırıq və həmin problemləri həll edəcək insanlar tapırıq. Mən ətrafımda hər hansı bir restoran gördüm, ya Google Map-dən, ya Instagram-dan, hər hansı bir yerdən bir restoran gördüm və gördüm ki, həmin restoranların müştəriləri azdır. Yəni, bu restorana çoxlu müştəri gəlmir. Daha sonra edəcəyim tək şey nədir? İlk növbədə bu problemi necə həll edə bilərəm, onu bilməliyəm. Tutaq ki, həmin restoranların sosial media xidmətləri çox zəif olduğuna görə insanlar bunları kəşf edə bilər. Ya da reklamları çox zəif olduğuna görə insanlar heç belə bir yerin var olduğunu bilmirlər. Bu problemi aşkar elədikdən və çözdükdən sonra həmin problemi həll edəcə bir insan tapmaq lazımdır. Əgər bu işi özünüz görə bilirsinizsə, yəni bu dediyim sahəni həll edə bilirsinizsə, bu problemi həll edə bilirsinizsə, onda elə özünüz də görə bilərsiniz. Amma əgər istəyirsinizsə də bu işi yaxşı görən birilərini tapıb bu işi ona həvalə edə bilərsiniz. Mənim məsləhətim əgər özünüzü tam detallı bilmirsinizsə, yaxşı bir mütəxəssis tapıb həmin işi ona həvalə eləməkdir. Artıq problem tapmışıq, biznes tapmışıq, həmin problemi həll edəcək insan tapmışıq və son olan məsələ onların arasında bir körpü yaratmaqdır. Tapdığımız mütəxəssisi həmin biznesdən görüşdürmürük. İlk növbədə biz biznesə müraciət edirik, deyirik ki, biz sizin problemlərinizi bilirik və bu problemi həll edə bilərik və çalışırıq ki, həmin bizneslərdən ödəniş alaq. Yəni bu problemi həll etmək üçün bizə ödəniş eləsinlər. Ödəniş eləyəndən sonra təbii ki, biz ödənişin bir hissəsini mütəxəssisə ödəyəcəyik. Mütəxəssis bizim adımıza bu işi həll edəcək, problemi həll edəcək və hər iki tərəf, daha doğrusu hər üç tərəf tamamilə bu xidmətlərdən məmnun şəkildə öz işinə davam edəcək. Yəni biz arada qalan komissiyanı götürmüş oluruq, müştərilərlə maraqlanmış oluruq, yeni müştərilər tapmış oluruq və bizim mütəxəssisimiz ya da işçimiz hər nə adlandırırsınızsa adlandırın. O da bizim görəcəyimiz işləri, yəni bu biznesə lazım olan problemlərini həll edən işləri görmüş olur. Beləcə bu da tamamilə sıfır sərmayə ilə və təcrübə ilə başa biləcəyiniz iş modellərindən biridir. Beləcə daha bir videonun sonuna gəldik. Ümid edirəm ki, sizlər üçün faydalı məlumatlar vermiş oldum. Başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.